CineMastercard Premium kinoteatrında Damien Yüzin kitabı esasında 2. Dünya Muharebesinden bəhs edən Qeyri Centilmen İşlər Nazirliyi döyüş komediyasının premieradan öncə nümayişə keçirilib. Rejissoru məşhur Britaniyalı Gay Ritchie'dir. O aktyorları peşəkarcasına seçməyi və xarizmatik personajlar yaratmağı bacarır. Bu maraqlı hekayə real hadisələr əsasındadır. Qonaqlar arasında şov biznes ulduzları, jurnalistlər, blogerlər, sahibkarlar və iri təşkilatların rəhbərləri olub. ...28 Mall Ticaret Mərkəzində yerləşən CineMastercard kinoteatrında 2. Dünya Muharibəsindən bəhs edən Qeyri Centilmen İşlər Nazirliyi döyüş komediyasının premieradan öncə nümayişi keçirilir. Filmin rejissoru Guy Ritchie'dir. Hərbi dekorasiya, ışıq effektləri və canlı musiqi ifası tədbirimizdə xüsusi əhval-ruhiyyə bəxş edir. Bənə yaxşı ki, belə bir fürsət bizə yaradır Narıçka və Cinema Plus ki, biz gəlirik burada və belə gözəl filmləri ilk olaraq nümayişinə iştirak edirik və təbii ki, bu filmdə mən düşünürəm ki, yaxşı olacaq, çünki rejissor Guy Ritchie'dir, yəni Guy Ritchie'nin filmləri indiyənə qədər həmişə çox dərin, düşüncəli, mənalı, fərqi yoxdur nə janrında çəkir çəksin, amma çox gözəl filmlər o və çox marağa səbəb olur. Ona görə də mən sadəcə nümayişi gözləyirəm. Bura o qədər gözəl abhavalıdır ki, inandıram sizi ki, bu dəqiqə səhnədən, teatrın səhnəsindən iki praqon, bunu bilənlər bilir, iki praqon nə deməkdir? Yəni iki tamaşa məşqini bu dəqiqə bitirib, yorğun arğın olsa da bura özümü çatdıra bildim. Çünki bura yorğunluğumuz çıxır bura gələndə.